Salam uşaqlar, mən Günel Məmmədova. Bu gün sizə yüzdalar əsində çıxma əməlinin izahını verəcəm. E, uşaqlar, baxın, biz toplama əməlində öyrəndik ki, məsələn, gəlin yazaq, 10 + 5 = 15. Baxın, bu 3ü toplanan, toplanan, cəm, ədəd üçlüyü adlanardı. 10 və 5 isə onun hissələri idi. Çıxma əməlində də eyni qaydadır, uşaqlar. Baxın, 14 - 6 = e, 8. Uşaqlar baxın, burada 14 + 6 onun hissələri, üç bir yerdə isə ədəd üçlüyü adlanır. Uşaqlar, toplama əməlini çıxma çıxma əməliyi ilə, çıxma əməlini isə toplama əməliyinə yoxlamaq olar. Məsələn, 14 + 5 = 19dusa, mən bunun dəqiq olmağını yoxlamaq üçün 19-dan çıxıram 5-ini, görüm 14 alınır mı? Bəli, 14 alınırsa, demək mənim toplama əməlim doğrudur. Və ya xodda 19 - 5 yazmışam, onun doğruluğunu yoxlamaq istəyirəmsə, məsələn 19-dan çıxıram 14-ünü, görək 5 alınır mı? 5 alınırsa, demək cavabım doğrudur uşaqlar çıxma əməlini də alt-alta 10 vahid azaltmaqla ona qəd ona qədər azaltmaqla çıxma geri saymaqla hesablaya bilərik. Gəlin bunlara aid sifahi baxaq. Məsələn elə yazıram 15 - 5. Yenə eyni qayda ilə təkliyi təkliyin altına bilirik ki, iki rəqəmli ədədlərdə bir təkliyi olur, bir də onluq olur. Təkliyi təkliyin altına yazacam. 5-dən 5 çıxanda 0 Bilirsiz ki, əgər burada heç nə yoxdusa, demək bura 0-dır. 1-dən də 0 çıxanda 1 cavabımız olur 10. Sonra 10 vahid azaltmaqla. Uşaqlar baxın, yazıb ki 13-dən 10 eləmə. Baxın, 13-ü mən necə yaza bilərəm? 13-ü 3+10, yəni həm 3 və 10 kimi hissələrə ayıra bilərəm də 13-ü. Baxın, 10-dən 10 0 yerdə qalacaq 3. Demək cavabımız olacaq 3. Sonra 10-a qədər azaltmaqla çıxma. Uşaqlar, bu səfər həmişə 13-ü mən parçalayıb hissələrə ayırırdım. Bu səfər isə mən 5-i parçalayaram. 5-i necə yaza bilərəm? 3+2. 3 və 2 kimi yaza bilərəm da, eləmi? 13-dən çıxaram 3-ü. Baxın bu 3-ü. Qıtbab qalar 10. Sonra da çıxaram bu 2-ni. Cavab qalar 8. Sonra siz narahat olmayın, bunlara çoxlu misallar edəcək, e, çox yaxşı qavrayacaqsınız. Sonra geri saymaqla çıxma da var ki, baxın ədəd oxunda 19 - 3-ü, 19-dan 3 vahid 19 18, 17, 16. Demək, 19-dan 3 çıxanda 16 alınır. E, qaydalarımız bunlardır. Gəl yəni, indi misallar üzərində bunları tətbiq eləyək, baxaq görək nə dərəcədə öyrənə bildik. Baxın, birinci tapşırıqda 17 - 7. 17-7. Təkliyi təkliyinə altına yazacağam onluğu onluğunun altına. 7-dən 7, 7 çıxanda uşaqlar 0. Burada yenə 0, yəni 0 yazılmır, amma 0 deməkdir. 1-dən də 0 çıxanda cavab eləcək elə 1. Demək cavabımız 10. Sonra 18-4. Bunu alt-altğa üsulla hamısını həll eləyək. Uşaqlar baxın 18-dən 4 çıxanda 8-dən 4 çıxanda uşaqlar 4, bir də qalır yerində 14. Sonra gəlin digər sına ilə eləyək. 13 - 5. Baxın, bunu 13 - 5-i biz burada 5-i yenə hissələrə ayıra bilərik, 3 və 2 kimi. Birinci bu 13-dən bəyəx yazmışdıq. Bu 3-ü çıxaram. Neçə qalacaq cavab? 10. Sonra isə bundan bu 2-ni çıxaram. Cavab eliyəcək 8. Sonra e 17 - 0. Uşaqlar, bilirsiniz ki, hər hansı ədəddən 0 çıxanda, məsələn, sizin 17 manat pulunuz var. Getmisiniz marketa, amma heç nə almadan qayıtmısınız. Deməklə, heç bir pul xərcləməmisiniz. Demək elə 17 manatınız da qalacaq. Sonra 12 - 9. Gəlin bunu, məsələn, yəni bunu istədiyiniz şəkildə yaza bilərsiniz. Bunu necə yaza bilərik, uşaqlar? 2 və 7 kimi yaza bilərik. Ondan birinci 12-dən birinci bu 2-ni çıxaram. Cavab olar 10. Ondan da sonra bu 7-ni çıxaram. Cavab olar 3. Demək, 12-dən 9 çıxanda cavabımız olar 3. Sonra 12 - 9 biz onu məsələn belə yaza bilərik ki, necə yazaq bunu? Yenə 2 və 7 kimi yaza bilərik. Birinci 12-dən çıxaram 2-ni, qalar 10. Sonra 10-dan 7-ni çıxaram, cavab eləyər 3. Sonra 19 - 10 alt alta hesablayaq. Baxın, 9-dan 0 çıxanda 9, 1-dən də 1 çıxanda 0. Demək cavabımız olacaq 9. 15-3 bərabərdir. Uşaqla baxın, təkliyikdən təkliyə çıxaram. Cavab eləyər 2, onluqdu yerinə yazaram 12. Mən müxtəlif şəkildə yazaram, yazıram ki, yəni siz də hər yolla hesablamağı öyrənəsiz. Baxın, bunu da belə 14 manat pulunuz var. Gedib 14 manatlıq alış-veriş eləmişsiz. Əlbəttə ki, heç pulunuz qalmayacaq. Cavabımız olacaq 0. Sonra 16 - 8. Uşaqlar, gəlin bunu necə parçalayaq ki, asan olsun. Baxın, 8-i mən 2 və 6 kimi yaza bilərəm. 16-dan birinci bu 6-nı çıxaram, cavab qalar 10. Ondan da bu 2-ni çıxaram, cavab qalar 8. Sonra 19 - 7. 9-dan 7 çıxaram 2, biri də salam, salaram aşağı olar 12. Altalda hesablamalar verilib burada. 17 - 3. 7-dən 3 çıxarıq uşaqlar. 7-dən 3 çıxanda 4. Biri də aşağı salarıq 14. Sonra 18 - bu 5, demə? Aha. 18 - 5. 8-dən 5 çıxarıq. Cavab eləyər 3. Biri də aşağı salarıq 13. Sonra 15 - 4. 5-dən 4 çıxarıq 1. Biri də aşağı salacağıq. Olacaq Bir, birində niyə aşağı salırıq, uşaqlar? Burda 0-dır da, 1-dən heç nə e, çıxmır. Yə, yəni 0 çıxanda 1 qalır. Ona görə 1 aşağı salırıq deyirəm. İkinci tapşırıqla davam eləyirik. Tərəzinin gözlərini bərabərləşdirmək üçün neçə kub götürmək və ya əlavə etmək lazımdır? Boş qonalara uyğun ədədləri yazın. Uşaqlar, baxın, burada birində 14 kubikdir. O birində isə 6 kubikdir. Demək, burada çoxdur da, uşaqlar. Ona görə də bunna mən neçəsə kubik çıxmalıyam ki, cavab belə 6 kubik bərabər olsunlar. Yəni bu iki göz bir-birinə bərabər olsun biz bunu tapmaq üçün baxın 14-dən elə mən 6-sını çıxaram. Görürəm neçə kubik artıqdı bizdə. Bunu da tapmaq üçün gəlin biz bu 6-nı 4 və 2 hissələ, 4-ün üzərinə 2 gəldilə 6 alınır da. Gəlin bax 4-dən bu 14-dən bu 4-ü çıxaram, cavab eləyər 10, sonra ondan da bu ikisini çıxaram, cavab eləyər 8. Demək, mənim 8 kubik 14-dən götürməliyəm ki, cavab 14 etsin. Bunu da yoxlamaq üçün eyni qayda ilə Baxın, 8-in üzərinə 6 gələndə belə 14 alınar. E, Cavabımızı da belə yoxlaya bilərik. Sonra keçirik digər. E, baxın, burada 7 kubik verilib, burada isə 15 kubik verilib. Mən bu kubikdən neçəsini çıxım ki, uşaqlar Neçəsini çıxım ki, cavab o 7-də eləsən eyni qayda ilə və yaxud mən bu 7-nin üzərinə neçə kubik gəlim ki, cavab belə 15 alansın. Biz bunu yoxlamaq üçün, bunu tapmaq üçün 15-dən çıxaram elə 7-ni, 7-ni görüm neçə kubik artıqdır. Baxın, 7-ni yenə 5 və 2-yə ayıraram. 15-dən bu 1-inci bu 5-i çıxaram, cavab eləyər 10. Ondan da bu 2-ni çıxaram, cavab eləyər 8. Demək, mənim 8 kubikim artıqdır ya da 8 kubikim əskikdir. Burada 7-nin üzərinə 8 gələrəm, yenə cavab eləyər 15. Burada da 15-dən çıxaram elə 8-ini, cavab eləyər 7. Sonra digərinə baxırıq uşaqlar. Baxın, burada 8 kubik var, burada da 12 kubik var. Mən bunun üzərinə nəsə gəlməliyam, amma nə gəlməliyəm? Bunu tapmaq üçün 12-dən çıxaram 8-i. 8-i də yenə tapmaq üçün 2 və 6-ya ayıra bilərik də uşaqlar. Baxın, 12-dən birinci bu 2-ni çıxaram, cavab eləyər 10, ondan da bu 6-nı çıxaram, cavab eləyəcək 4. Demək, mən 8-in üzərinə 4 gəlməliyəm ki, bərabər olsun 12 kubika və yaxud da 12-dən çıxaram 4-ü bərabər eləsəm bu 8 kubika. Aha, bu da burdakı ikinci məsələ. Sonuncuya da baxaq uşaqlar. Burada 9 kubik var, burada isə 16. Mən bunun üzərinə nə gəlir uşaqlar? Cavab eləsin 16. Bunu da tapmaq üçün nə edək? 16-dan çıxaram 9-u. Uşaqlar, 9 çıxmaq üçün bunu necə yaza bilərəm? 3 və 6 yaza bilərəm. 16-dan çıxaram bu 6-nı, eləyəcək 10. 10-dan da 3-ünü çıxaram, cavab eləyəcək ondan da 3 çıxanda cavab eləyəcək 7. Aha, demək 16-dan 9 çıxanda cavab eləyəcək 7. Yəni bura 7 kubik yazmalıyıq. Eyni qayda ilə 9 bərabərdir 16-dan çıxaram 7-ni bərabər olar 9-a. Keçirik digər çalışmaya. Boş xanalara uyğun olan ədədləri müəyyənləşdirin. Aha. 8 + 7. Gəl sayaq. Baxın, burada domino daşları verilib. 2 4 6 8, yəni 8. Burada da 2 4 6 7. 8-ün üzərinə uşaqlar 7 gəlmək üçün biz artıq bunları e, bilirik. Cavabımız eləyəcək 15. Sonra 7-nin üzərinə əlbəttə ki, 8 gələrən cavab eləyər 15. Sonra 15-dən uşaqlar 8-ini çıxaran, əlbəttə ki, cavab eləcək 7. Sonra nədən? 7 çıxanda uşaqlar 8 eləyir, əlbəttə ki, 15-dən. Keçirik digərinə. Aha, 6-nın üzərinə 7 gələcəyik, cavab eləyəcək 13. 7-nin üzərinə uşaqlar 6 gələrəm, cavab eləyər 13. 13-dən 7-ni çıxaran cavab eləyər 6. Sonra 13-dən də 6-nı çıxaram, cavab eləyər 7. -di. Yəni bunlar da boş xanaların rəqəmləri idi. Siz də e, videonu saxlayıb özünüz həll edib sonra cavablarınızı yoxlaya bilərsiniz. Burda artıq hər şeyi bizim möhtəməzə buraxıb bu çalışmada. Toplama və çıxmanın əlaqəsinə aid misalları yazın. Uşaqlar, baxın, burada neçə daş var? 5 5 üstəgə burada neçə daş var? 6 bərabərdir 11. Sonra yenə toplama istəyir. 6 üstəgə 5 bərabərdir 11. Sonra çıxmaya aid yazacağıq. 11-dən çıxaram 5-i, cavab eləyər 6. Sonra 11-dən çıxaram 6-nı, cavab eləyər 5. Bu bizim birinci çalışmamızdır. Bunlar hamısı kvadratın içində idi. Aha, sonra digərlərinə baxaq. Həm burada da 2 4 6 8, bu birində isə 9. Demək, 6 + 8 = 17. Gəlin buna aid çalışmaları yazaq. Sonra 9 + 8 = 17. Sonra çıxma. 17-dən çıxaram 9-u, qalar 8. Sonra 17-dən də çıxaram 8-i, cavab olar 9. Bu çalışmamızın da həlli bu qədər. Digər çalışmaya baxırıq, 5-ci çalışmadayıq. Məculu tapın. Uşaqlar 14 - neçə 14-dən hansısa bir ədədi çıxıblar, cavab olub 9. Bunu tapmaq üçün biz 14-dən elə çıxaraq 9-u, 14-dən 9 da çıxırıq, cavab eləyəcək 5. Demək 14-dən 5 çıxanda cavab eləyəcək 9. Digərinə baxırıq. 12 - kvadrat. Demək, 12-dən hansısa bir ədədi çıxıb 5 alıblar. Bunu tapmaq üçün uşaqlar nə eddik? 12-dən çıxaraq 5-i yenə parçalayıb çıxa bilərik. 2 və 3 kimi yaza bilərik. 12-dən bu ikini çıxarıq, eləyər 10, ondan da bu 3-ü çıxarıq, eləyər 7. Demək, 12-dən 7 çıxanda cavab eləyər 5. Sonra 16 - kvadrat = 8. 16-dan 8 çıxarıq. Gəlin bunu da parçalayaq 2 və 6 kimi. 16-dan birinci bu 6-nı çıxacam 10, ondan da bu 2-ni çıxacam eləcə 8. Demək burda olacaq 8. Sonra 18 - bərabərdir 2. Uşaqlar 18-dən çıxarıq ikisini, demək 8-dən 2 çıxanda 6, biri da aşağı 16. Demək burada olacaq 16. Sonra 13-dən çıxılsa hansısa bir ədəd cavab olur 9. Biz bunu tapmaq üçün 13-dən çıxarıq 9-u. Bunu da Uşaqlar, nə edirik? Gəlin bu səfər 13-ü parçalayaq. 10 və 3 kimi. Uşaqlar, 10-dan 9-u çıxanda 1, 3-ün üzərinə 1 gələndə cavab eləyəcək 4. Demək 13-dən 4 çıxanda cavab eləyir 9. Sonra 15 - kvadrat bərabərdir 10. 15-dən çıxarırıq 10-u. 5-dən 0 çıxanda 5, 1-dən 1 çıxanda 0. Demək cavabımız olacaq 5. Sonra 17 - baxın marketə getmisiniz 17 manatla evə gələndə elə 17 manatınız var. Demək pul xərcləməmisiniz. Burda olacaq 0. Sonra nə qədərsə pulunuz var. 5 manat xərcləmisiniz. 12 manat pulunuz qalıb. Demək 12-nin üzərinə gələrsiniz 5. Bunu da hesablamaq üçün təklinin üzərinə təkliyi gələcək eləcək 7. Onluqda yazırıq. Demək burada olur 17. 17. Sonra ansını yazdıq sonuncu. Hə, demək, nə qədərsə pulunuz var, uşaqlar. Ondan 7 çıxmış 7 manat xərcləmisiniz, 5 manat pulunuz qalır. 5 manatın üzərinə 7 manat gələcəksiniz. Bunu da hesablamağa nə edərdik? 2 üstə 5 yaza bilərdik də. 5-in üzərinə 5 gələndə 10, onun üzərinə 2 gələndə 12. Demək, 12 manatınız olub ki, siz 7 manat xərcləmisiniz, 5 manat pulunuz qalıb. Sonra 11 - 3 hasısa bir ədəd cavab 8. Bunu tapmaq üçün də 11-dən 8-i biz çıxırdıq. 11-dən 8 çıxmaq üçün bunu 10 və 1 kimi yaza bilərik. 10-dan 8 çıxanda 2, ikinci düzəni bu 1 gələcək. Cavab eləcək 3. Demək 11-dən 3 mana 3 çıxanda cavab eləyir 8. Sonuncunu da yazaq. 4 = 11. Demək nə qədərsə pulunuz var. 4 manat xərcləmisiniz, 11 manatınız var. Gəlib ə, onu hesablayırsınız ki, mənim demək 15 manat pulum var imiş. Mən bu pul məsələsini belə deyirəm ki, yəni yadınızda qalsın. Əslində yəni bunun misalımıza heç bir əhəmiyyəti yoxdur. Sonra 6-cı çalışma boş xanalara hansı ədədlər olmalıdır? Toplanan, toplanan cəm. 17 + 3 3 Baxın uşaqlar, 17-nin üzərinə 3 gələndə 7-nin üzərinə 3 gələndə 10. 10, 10 alır, amma mən bura 10 yaza bilmirəm axı. Biz bura 0 yazarıq ki, 1 yadımızdadır. Sonra onluğun da 1 onluğun üzərinə bu yadımızdakı 1 onluğu gələrək cavabımız eləyər 20. Sonra top baxın 16 hansısa bir ədədin üzərinə 6 gəliblər 16 alınıb. Yəni 16-dan biz 6-nı çıxıb cavabın 10 olduğunu tapa bilərik. Sonra 6-nın üzərinə hər hansı bir ədəd gəlib 18 alıblar. Biz 18-dən 6-nı çıxıb, yəni ədədimiz budur. 18-dən 6-nı çıxıb tapa bilərik. 8-dən 6 çıxanda 2, biri də yazaraq tapa bilərik ki, cavabımız 12-dir. Sonra 9-un üzərinə 7 gəliblər, uşaqlar. Baxın, 7-nin bir vahidini 9-a versəm 10, 7-də də qaldı 16, yəni cavabımız olar 16. Buna da baxaq. 19-un üzərinə hər hansı bir ədədi gəliblər, uşaqlar. Cavab eləyib 20. Əlbəttə ki, 19-un üzərinə 1 gələndir 20 eləyir. Sonra fərqə baxaq azalan çıxılan fərq 15-dən 5-i çıxarıq, cavabımız eləyəcək 10. Sonra baxın, 16-dan hər hansı bir ədədi çıxıdlar, 9 alıblar. Elə 16-dan mən bu 9-u çıxaram görüm, neçə e, hansı ədəddir o çıxdıqları ədəd. Bunu da bax, məsələn, bura 10 və 6 kimi ayıra bilərəm. 10-dan 9 çıxanda 1, bu 6-nın üzərinə o 1 gələndə cavab eləyəcək 7. Demək cavabımız 7-dir. Sonra baxın Hər hansı bir ədəddən 4 çıxıblar, hər hansı bir ədəddən 4 çıxıblar, cavab elib 16. Mən bu 16-nın üzərinə bu 4-ü gələrəm ki, neçə hansı ədəd olub o böyükdə? Demək 20. 4-ün üzərinə 6 gələcəm, eləyəcək 10, 0 yazacağam bir yadda. 1-in üzərinə 1 gələcəm, cavab eləcək 20. Demək 20-dən 4 çıxıb 16 alıblar. Sonra. Baxın 13, 13-dən hər hansı bir ədədi çıxıblar, cavab eləyib 5. Gəlin biz bu 13-dən bu 5-i çıxaq, görək hansı ədəddir bu ədəd. Bu onu yenə mən gəlin bunu parçalayaq. Bunu 3 və 2 kimi parçalaya bilərəm. Ondan birinci 13-dən birinci bu 3-ü çıxacam, cavab eləcək 10. Ondan da 2-ni çıxacam, cavab eləcək 8. Demə 13-dən 8 çıxıblar, ki, cavab 5 alıb. Sonra hər hansı bir ədəddən 7 çıxıblar, cavab eləyib 12. Mən 12-nin üzərinə gələrəm ki, Görüm o hasədətdir. 2-nin üzərinə 7 gələndə 9, biri də yazaram, cavab eləyəcək 19. Sonra keçirik 7-ci çalışmayan. Samir Boşqabdakı qutablardan 3 dənəsini gedikdən sonra 8-i qaldı. Deməli, qutopda bilmirəm nə qədər qutab var, boşqabda bilmirəm nə qədər qutab var. 3-ünü yeyib qalıb 8 qutab. Gəlin biz bu 8-in üzərinə 3-ünü gələk ki, görək neçə qutab olub. 8-in məsəl bunu 2+1 kimi yaza bilərəm. 8-in üzərinə birinci bu 2-ni gələrəm, 10, onun üzərinə bu 1-i gələrəm, eləyər 11. Demək, başqapda 11 qutab var imiş ki, ondan 3-ünü yeyib 8 e, qutab qalıb. Uşaqlar, bu günlük bu qədər. Növbəti dərsi tezliklə paylaşacağam. Hələlik